Maçılığın inkişafı əhalinin bu sahəyə olan marağını daha da artırıb. Təkcə bu il Zaqatalada 275 kümçü ilə müqavilə bağlanıb, onlara 1500 qutu ipək qurdu paylanıb. Gəlirlərdən razı kümçülər barama istehsalını ildən ilə artırmaq niyyətindədirlər. Birinci ili 82 kilo barama təhvil vermişdim. İkinci ili 162 kilo verdim. Gördüm ki, biraz yaxşı xeyri var. Müraciət elədim, biraz da qramları artırmanıb. Bu il 160 kilo əvəzinə 182 kilo verdim. Əvvəl bu təmiz ləğv olunmuşdu. Sağ olsun, bu təzədən bunu icra elədi. Cəmaatımız da çox xeyir götürdü. Ailəmizin çox büdcəsinə çox xeyir gəldi. İkinci ildə yaxşı barama vermişəm, 161 kilo barama vermişəm. Sağ olsun prezidentimiz bu kümçülüyə diqqət ayırıb. Qiymətləri də maşallah sağ ol, yaxşıdır. Aldığımız pulu da ailəmizin büdcəsinə yaxşı yerlərə xərcləyirik. 500 kilodan yuxarı barama vermişəm. Gələn gəlirini də ki, ev tikirəm. Evi xərcləyirəm. Bu il 220 kilo barama tədarükü istehsal etmişəm və bunun gəlirli sahə olduğuna görə, bunun verilən maddiyyatından ailəmizin ehtiyacılı yerlərinə sərf etmişik. Zaqatala Dövlət Aqrar İnkişaf Mərkəzinin sektor müdürü Vaqif Şabanov deyir ki, kümçülərə istehsal etdikləri baramaya görə ödənilən məbləğ kart vasitəsilə verilib. Bundan əlavə gələcəkdə barama istehsalının artırılması üçün yem bazasının yaradılması davam etdirilir. Bu məqsədlə rayon ərazisi Çindən gətirilmiş dincilərlə yanaşı yerli sort tut dincilərinin əkini təmin olunub. 275 istehsalçı tərəfindən 52,3 ton barama istehsal olunmuşdur. Bu, 2016-cı ildə müqayisədə 8 dəfədən çoxdur. Yəni, hər il həm kümçülərin sayı, həm də ümumi barama istehsalı artır. Çünki dövlətin qayğısı deməli, var. Vəsaitlər vaxtı-vaxtında verilir. Həm subsidiya, həm alış qiyməti. Artıq kümçülərimiz 2019-cu ilin baramanın vəsaitini alıblar, özləri üçün istifadə edirlər. Ümumilikdə ötən il Zaqatalada 200 min tut tinc əkilib ki, onun da 130 mini yerli tinclərdir. Elman Bakovi, Hacı Ömər İsayev, ATV Xəbər.